Salam dəyərli izləyicilər, bugün sizinlə böyük ailənin çay süfrəsi üçün və ya qonaqlıq süfrələrinə özəl az ərzaqla iri, bərəkətli, yuxaları süngər kimi havalı, pambıq kimi yup-yumşaq, hər kəsin bəyənəcəyi, dadı damağınızda qalacaq çox ləzzətli, əla bir yuxa tortu resepti bölüşürük. Yuxaların xəmirini hazırlamaq üçün 3 ədəd orta ölçülü yumurtanı qarışdırma qabına sındırırıq. Yumurtanın soyuducudan çıxmış və yaxud da otaq temperaturunda gözlədilmiş olmağının heç bir fərqi yoxdur. Bura bir çimdik duz da əlavə edib, əvvəlcə yumurtanı biraz çalıb köpükləndiririk. Daha sonra üzərinə 220 qram, yəni 200 ml stəkandan stəkanı yerə vura-vura tam doldurmaq şərti ilə bir stəkan, üstəgəl bir çox da dolu olmayan xörək qaşığı, şəkər tozu əlavə edib, əvvəlcə mikserlə çalıb ağartdıqdan sonra üzərinə 180 qram kəsmik əlavə edirik. Yəni 200 ml stəkanla stəkanın başı yarım santimetr əskik olur kəsmiyi. Bizdə ev kəsmiydi, dənəvərdi. Satışdan alınan kəsmik hamar olacaq. Kəsmiyi də əlavə edib çaldıqdan sonra 420 qram, yəni 200 ml stəkandan 3 stəkan üstəgəl bir təpələmə dolu xörək qaşığı. Onun üzərinə bir çox da dolu olmayan çay qaşığı soda əlavə edib qatıb, onu da bura əlavə edib xəmiri hazırlayırıq. Kəsmik dənəvər olduqda xəmiri nahamar edir. Kəsmik dənələri xəmirin içərisində görünür. Kim yuxa yaymaqda çətinlik çəkirsə, dənəvər kəsmikdən istifadə edənlər onu blenderlaya və süzgəcdən keçirib hamar halı gətirə bilərlər. Amma sonda yuxalar bişib hazır olduqdan sonra kəsmiyin dənəvərliyi heç bilinmir. Götürdüyümüz ümumi undan 80 qramını saxlayırıq, xəmiri qatdıqdan sonra onu yuxayanın üzərinə əlavə edib həmin unla yoğururuq. Yumurtanın ölçüsündən, unun nəmliyindən, markasından asılı olaraq ola bilər ki, sizdə bir qədər az və yaxud da çox un işlənə bilər. Ona görə də baxın, nə qədər apardısa ununu əlavə edin, yumşaq ələ yapışmayan belə bir xəmir yoğururuq. Xəmiri əlinizin altında uzun müddət yoğurmayın, çünki xəmir yoğurulduqda o bərkiyir və ondan hazırlanan yuxalar da bərk alınır. Xəmiri yoğuran kimi onu silindir formasına salıb, əvvəlcə 2 bərabər hissəyə bölürük, daha sonra hər bir hissəni də 4 hissəyə bölüb, onları kündəliyib bir qaba yığırıq. Hazırladığımız bu kündələrin üzərinə streç çəkib onları 1 saatlıq soyuducuya qoyuruq. O vaxta qədər tortun kremini hazırlayırıq. Krem üçün qazançaya 220 qram şəkər tozu və 35 qram, yəni 1 dolu xörək qaşığı, üstəgəl yarım xörək qaşığı. Qardan nişastası əlavə edib qatırıq. Ardınca 2 ədəd yumurtanı da çalıb bura əlavə edirik. Və üzərinə 600 ml, yəni 200 ml stəkandan 3 stəkan südü də az-az əlavə edib qatırıq. Tələsi olmayan xanımlar şəkər tozunu 200 ml stəkanına stəkanı yerə vura-vura tam doldurmaq şərti ilə bir dolu stəkan, üstəgəl bir çox da dolu olmayan silə xörək qaşığı götürsünlər. Südünü də əlavə edib qatdıqdan sonra ocağın üzərinə qoyuruq və qarışdıra-qarışdıra bişiririk. O vaxta qədər bişiririk ki, krem qaynara düşsün. Gördükdə ki, qaynamağa başladı, çox qaynatmadan altını söndürürük. Krem biraz axıcı duru olmalıdır ki, yuxaları islatsın və nəticədə tort pambıq kimi yup-yumşaq alınsın. Baxın, görsünüz, qaynara düşdü. Biz altını söndürürük və altını söndürən kimi bura 200 qram kəreyağı əlavə edirik və bir bağlamada şəkərli vanil. Kəreyağını qaynar kremin içərisində əritdiksə, kremimiz hazırdır. Krem çox qaynardı, təzə hazır olub. Belə axıcılığı belə olur, duruluğu. Qalıb soyacaq, biraz da qatılaşacaq, onu da nəzərə alın. Kremimiz hazırdır, qoyuruq bir kənara və soyuducudan çıxardığımız kündələri yayırıq. Kündələri 1 mm yarım qalınlığında yayırıq. Yuxanı yaydıqdan sonra mən onu sizin üçün xətkeşlə ölçdüm. Eni 24, uzunu 31 santimetr ölçülərində yaydıq hər bir yuxanı. Və yuxanı ola bilər ki, qalsın, özünü çox salsın, çox yumuşalsın, yaya bilməyəsiz, parçalansın. Əgər belə olsa, o zaman kündələri bir daha kündəliyin, daha sonra yayın. Xəmir kündələnəndə, xəmirlə işləyəndə o
bərkiyir, özünü tutur və rahat yaya bilərsiniz. Bir də çox unla istifadə edin yayandakı, nə sətə, nə də ki, oxlu o mərdaniyə yapışmasın, rahat yaya biləsiniz. Və tez işləyin. Cəld-cəld yayanda, çünki xəmir gözləyəndə özünü çox salır, yumuşalır. Ola bilər parçalansın. Amma tez-tez eləyəndə çox rahat yayılır. Özünüz də göz qabağında da görürsünüz. Rahat xəmirdir, rahat yayılır. Əvvəlcə 2 dənə kündəni yayırıq. Daha sonra sobaya veririk. Əvvəlcədən isidilmiş 190 dərəcəli sobada 6-7 dəqiqəyə hazır olur. İndi sobalar müxtəlif də ola bilər. Sizin sobanız daha güclü olsun. Sizin sobada daha tez hazır olsun. Aşağı temperaturda bişsin, 170-180 dərəcədə bişsin. Ona görə nəzarət edin, diqqət edin öz sobanıza. Əgər yuxanın kənarları azacıq qızardısa, sobadan çıxarın. Çox saxlayıb, qurutmayın, qızartmayın. Ağ olmalıdır. Ağ olmalıdır. Bu şəkildə ağ olmalıdır yuxalar. Sobadan çıxaran kimi yuxaları kremləyirik. Hər yuxanın üzərinə 3 xörək qaşığı yarım krem gedir. Yaxşıca kremləyirik, üst-üstə yığırıq. Bu qaydada davam edirik. Konveyer üsulu ilə bir tərəfdən yayırıq, sobaya veririk. Digər tərəfdən sobadan çıxaran kimi yuxaları kremləyib üst-üstə yığırıq. Bu qaydada tortumuzu hazırlayırıq. Sonda tortun üzərinə kakos ovuntusu səpirik. Əgər kakos ovuntusu xoşlamırsınızsa, qoz fındıq ovuntusu və yaxud da ağ şokolad rəndəliyib əlavə eləyə bilərsiniz. Və tortu bir gecə soyuducuda gözlədirik ki, yumşalsın. Ertəsi günü tortun hər tərəfindən biraz kəsib səliqəyə salırıq və onu istədiyimiz formada və ölçüdə dilimləyirik. Biz paxlava formasında dilimləyirik. Siz də istəsəniz dördkünc formada, düzbucaqlı formada, nə formada istəyirsinizsə edə bilərsiniz. Çox asan hazırlanır. Özünüz gördünüz ki, az ərzaqla iri bir tortdur, bərəkətlidir. Biz hələ dilimləri ilə elədik. Siz istəsəniz bunun ikisi, hər bir dilimi də ikisi bölə bilərsiniz, daha çox alınar. Çox bərəkətli tortdur, pambuq kimi yup-yumuşaqdır, çox yup-yumuşaq, ləzzətli tortdur. Özünüz hazırlasanız mənə haqq verəcəksiniz, çox bəyənəcəksiniz. Bunu lap hazırlayıb qonaq gedəndə də pay apara bilərsiniz. Hamı bəyənəcək, kim yiyir bəyənir dadını. Siz də hazırlayın, şirin-şirin yeyin. Çay süfrələri üçün, qonaqlıqlar üçün, ad günləri üçün. İstəsəniz nəzərdə tutun bunu yeni ildə, inşallah yeni il gəlir. Yeni il sürən üçün də hazırlaya bilərsiniz. Bəmbəyaz, qar, abu havası olan bir tortdur. Hazırlayın, şirin-şirin yeyin, sürələriniz bol rızılı, bərəkətli olsun. Videonu like etməkdə yadınızdan çıxmasın. Şəhərlərinizi gözləyəcəyik.